Vətən müharibəsində qəhrəmanlıq göstərərək adını tarixə yazdırmanlardan biri də şəhid mayor Ramil Ağayevdir. Ramil Cəbrayıl rayonunun alınmasında fəal iştirak edib, Füzuli istiqamətində gedən döyüşlərdə isə yaralı yoldaşlarını döyüş meydanından çıxararkən şəhidlik zirvəsinə yüksəlib. Anası Şərafiyyət Ağayeva gözlərindəki kədəri gizlətməyi bacarmasa da oğlunun qəhrəmanlığından məğrurluqla danışır. Gəldim gördüm bayraq, yoldaşı bayraq asdıyib Dedim narahat olma oğlum dedi ki qələbə inşallah bizdədir. Bayrağı asın balkona. Qabağa gedirik, qələbə bizdədir. Ramil Ağayev döyüşlərdə düşmənə məxsus 12 tankı və digər texnikaları şəxsən öz əli keçirib. Döyüş meydanında düşmənin canına vəlvelə salan Ramilin qəhrəmanlığından indi hər kəs qürur hissi ilə danışır. 18 illik hərbiçi karyerası ərzində qüsursuz xidmət edən mayor Ramil Ağayevin şəhidlər ölmür. Ölməyənə ağlamazlar deyən həyat yoldaşı Sevilağayeva müharibə başlayandan hər şeyə hazır olduğunu bildirir. Hazırda iki qız övladı böyüdən ana şəhid yoldaşı ilə qürur duyur. Deyir ki, 36 yaşına dekabrda qeyd etməyə hazırlaşan Ramil elə şəhid olmaq üçün doğulmuşdu. Gözəl ata, məsuliyyətli ailə başçısı, vətənpərvər oğul, dövlətin, millətin sevən insan. 15 illik evlilik həyatımızda Ramil mənə dəfələrlə demişdi ki, mən 35 yaşımda şəhid olacam. Şəhiddik də özünə çox arzuluyurdu, çox. Bu ad layiq olduğunu Ramil əvvəllər də dəfələrlə nümayiş etdirib. Xidmət etdiyi hərbi hissədə diviziyanın qərargah rəisi olan qəhrəmanımız 2016-cı ilin aprel döyüşlərində böyük şücaət göstərib və bir sıra mükafatlara layiq görülüb. Onun həmişə fikri, beyni, düşüncəsi vətən torpaqlarında olur. Biz hamımız Ramillən fəxr edirik və bizim qədirbilən xalqımız onu heç vaxt unutmayacaq. Övladları da ataları ilə hər zaman fəxr etdiklərini deyirlər. Atalarının qisasının yerdə qalmaması isə onlar üçün təsəlli qaynağıdır. Qohum da yaxşıdır, dost da yaxşıdır. Birinci arxanda durandır ata, hər acı günündə ağlayar ana. Həyat yollarına qurandı ata, əlimizdən tutub cürət verəndə, nəsihət verəndə, qeyrət verəndə, bizə sayı öyrədib elm öyrədəndə, kitablar içində qurandı ata. Dünya yola salıb neçə şahını, insanlar almadan ata ahını, Qara Xan sən yenə sevallahını, peyğəmbər yanında imamdır ata. Mayor Ramilağayev öz vəsiyyəti ilə doğulub Boya başaçatdığı Lirik rayonunda dəfn edilib. Rəmi Zeynallı, Əli Əliyev, Fatmazahid qızı Apa TV